Salam əziz məktəblilər, Həlli Aslan Velişinin növbəti buraxılışında xoş gördük sizi. Bugünkü mövzumuz biologiya fənninə həsr olunub. Müəllimimiz Nüşabə Məmmədova biologiya fənninə aid qan qrupları mövzusunu sizə izah eləyəcək. Nüşabə xanım, xoş gəlmişsiniz. Necəsiniz? Sağ olun, Gülnarə xanım, sağ olun. Çox sağ olun, təşəkkür edirəm iştirakınıza görə də. Dəvətinizə görə mən də sizə təşəkkür edirəm. Sağ olun. Ümid edirəm ki, bu mövzu uşaqlar üçün sizin təqdimatınızda daha da anlaşılan olacaq, daha da rahat anlayacaqlar. Qan qrupları mövzusu adətən siz bizə təklif eləyəndə də dediniz ki, məktəb dərslərində də uşaqlarımız biraz bunu çətinliklə qavrayırlar, anlayırlar. Amma düşünürəm ki, bu təqdimat onlara çox kömək eləyəcək ki, bu mövzunu çox rahat anlayabilsinlər. Bəli, Gülnarə xanım. Çünki bu mövzu həm 8-ci sinifdə, həm də 10-cu sinifdə şagirdlərimizə müəyyən hissə-hissə çatdırılır və çox maraqlı olur, amma çətinliklər yaranır bəzən. Çalışaq ki, o çətinlikləri bugün aradan qaldıraq. Elə bu məqamda xatırlatmaq istəyirdim. Əziz dostlar, siz bizim izahımız müddətində ekranda virtual assistenti də görəcəksiniz. Bizim izahımız müddətində virtual assistent müəyyən qeydləri yenidən sizə xatırladacaq. Odur ki, diqqətlə izləməyi unutmayın. İndi isə keçək bizim mövzumuzun izahına. Mövzumuza başlayaq. Aydın oldu ki, bizim bugünkü mövzumuz qan qruplarıdır. Gəlin, qan qrupları haqqında bir azca sizin bildiklərinizi yada salaq və bu bizim üçün maraqlı olur həmişə. 1667-ci ildə ilk dəfə insana heyvan qanı köçürülüb, lakin bu proses uğursuzluqla nəticələnmişdi. Sonrakı illərdə insanlara insan qanı köçürməyə başlamışlar. Çox vaxt bu da istənilən nəticəni verməmişdi. 1900-cü ildə Avstriya alimi Karl Landsteiner 1, 2, 3-cü qan qruplarını və qanda rezus amilini aşkar etmişdi. 1907-ci ildə Çex alimi Jan Janiski isə bu qan qruplarına 4-cü qrupu da əlavə etmişdi. 1930-cu ildə Landsteinerə qan qruplarını kəşf etdiyinə görə Nobel mükafatı verilmişdi. Və burada uşaqlar, siz artıq rezus faktor anlayışına rastlaşırsınız. Bax, fikir verirsinizsə, burada rezus müsbət yazılıb. Yəni, bu nə deməkdir? Və insanların qan qrupları 4 qrupdur. Onda bizim 4 qrup qanımızın eyni zamanda hər birinin rezus mənfisi də var. Bax, bu bizə bunu izah eləyir. Və burada yazılıbdır ki, insanlar təbii ki, qan verə bilərlər. Yəni, indi mən sizə izah eləyəcəm. Kim kimə qan verə bilər? Və burada insan üçün bunun zərəri yoxdur ki, ümumiyyətlə orta rəqəm kimi götürürlər ki, bir insan ildə 4 dəfə qan verə bilər. Əgər bura fikir verirsinizsə, yəni burada kişilər qadınlardan daha çox qan verə bilərlər. 6 dəfə bir ildə onlar verə bilərlər, qadınlar isə 3 aydan bir, yəni 4 dəfə. Maraqlı, bu nə ilə bağlıdır? Nəyə görə kişilər daha çox verə bilər? Orqanizmdə tez bərpa olunur. Buna görə də onlar daha tez-tez qan verə bilərlər. Onda gəlin uşaqlar, görək. Bax, bizim həmin qan qrupları bir-birində niyə fərqlənir? Yəni, bizim həmin o 4 qrupumuzu əvvəlcə analiz eləyək ki, bunlar bir-birindən niyə fərqlənirlər? Bax, sizin ən çox çətinliyiniz burada yaranır. Yəni, nəzər salanda biz görürük ki, burada birinci qrupdur, sıfır yazılıb, bu nə deməkdir? Və bu hərflərə nəzər salanda, burada fikir verirsinizsə, böyük hərflərlə AB işarə olunub, bir də alfa və beta var burada. Bax, bu nə deməkdir? Uşaqlar, xatırlayın, qanın tərkibini yadınıza salsanız, bilirsiniz ki, qan iki yerə bölünür. Qan plazmasına, bir də qanın formalı elementlərinə, bəzən buna qan hüceyrələri də deyirlər və bunlar da üç yerə bölünür, bilirsiniz. Eritrositlər, leykositlər və trombositlər. Deməli, qanda xüsusi maddələr həm bizim eritrositlərdə rast gəlinir, həm də plazmada. Əgər qanda, onun eritrositlərində, A və B, bax, fikir verirsinizsə, burada qan qrupu yazılıb və burada antigen maddələr, yəni aglutinogenlər varsa, yoxsa bu artıq qrupu müəyyən eləyir. Fikir verirsiniz, birinci qrupda yoxdur, eritrositdə A və B yoxdur, amma plazmada alfa və beta aglutininləri var. Deməli, bu birinci qrupdur. İkinci qrupa nəzər salanda, ikinci qrupda fikir verirsinizsə, burada A antiglikogeni var və beta burada nəyi var? Plazmada aglutininləri var. Uşaqlar, bax, sizin ən çox çətinlik çəkdiyiniz budur ki, bu niyə belədir? A olan yerdə, böyük A olan yerdə heç vaxt kiçik alfa ola bilməz. Əgər üçüncü qrupa nəzər salırıqsa, burada üçüncü qrup nə var burada? B antiglikogeni var. Amma
antiglikinin plazmada görürük ki alfadır. Deməli, böyük B olan yerdə də beta yoxdur. Və dördüncü qrupa nəzər salsaq. Dördüncü qrupa nəzər salanda eritrositlərdə həmin zülallar var, ancaq plazmada heç nə yoxdur. Bax, bu bizim qan qruplarımızı müəyyən eləyir. Buna görə də biz həmişə nəzərimizdə saxlamalıyıq ki, bizim qan qrupları nə deməkdir və bunda hansı maddələr var. Deməli, uşaqlar, qan qruplarını yadımıza salanda siz artıq bilirsiniz ki, hansı qan qrupu hansı qan qrupuna qan verə bilər. Bax, birinci qrup deyirlər ki, universaldır. Niyə universaldır? Çünki bütün qruplara qan verə bilir. Çünki onda, bax, fikir verirsiniz, A və B yoxdur. Ona görə də o qana təsir göstərib, onu hemolizə uğrada bilmir. İkinci qrup qan. İkinci qrupa qan verə bilər, bir də dördüncü qan qrupuna qan verə bilər. Üçə verə bilməz. Çünki, bax, fikir verirsiniz, fərqlidir. Üçüncü qrup üçə və dördə verə bilər. Dörd ac gözdür. Artıq o, bütün qruplardan qan ala bilər. Ən ağıllı qrup deyərdim mən buna. Bax, buna görə də bu qan qruplarını, qan köçürmə zamanı, analiz eləyirlər, bilirlər kimin qan qrupu nədirsə və ona hansı qan qrupu köçürülə bilər. Ancaq bir məsələ də var. O məsələ nədən ibarətdir? Rezus faktordur. Biz buna rezus müsbət və rezus mənfi deyirik. Rezus faktorlarda bu dediyimiz maddələr rezus mənfi qanda yoxdur. Ona görə də əgər birinci qrup rezus mənfi qana, birinci qrup müsbət qan köçürsək, hemolizə uğrayar qan. Düzdür, birincidə çox az olur, ancaq o köçürülməz. Yəni, mütləq mənfi rezus qandısa, mənfi olmalıdır, bəli. Müsbətdirsə, müsbət. Bəli, bəli. İrsi xarakter daşıyan qan qrupları ömür boyu dəyişməz olaraq qalır, sabitdir. İrsi olaraq valideynlərdən övladlara keçir. Misal üçün burada ana, fikir verirsiniz, artıq ikinci qrupdur. Ata, uşaqlar, görürsünüz ki, üçüncü qrupdur. Amma uşaqlar, burada bir məsələ var. Biz qan qruplarını artıq 10-cu sinif həcmində siz bilirsiniz ki, bizim birinci qrupumuz yalnız homozigotdur, yəni o yalnız bir cür qamet hazırlayır. Ancaq ikinci, üçüncü qruplarımız həm homozigot, həm heterozigot olur, yəni onlarda yazılışda ya böyük alar yazırlar, ya da böyük A0 və yaxud da ki, orada B0-a rast gəlirik. Deməli, indi burada hazırlanan qametlərə nəzər salaq. İkinci qrup hazırlayır A və 0 qametlərini. Üçüncü qrup hazırlayır B və 0 qametlərini. Baxaq, AB neçənci qrupdur? Dördüncü qrup. A0 neçənci qrupdur? İkinci qrup. B0 neçənci qrupdur? Üçüncü qrup. Və 0-0 birinci qrup. Deməli, uşağın burada ikisi xatırlatdı valideynlərin qan qruplarını. Ancaq uşaqlar, ikisi isə fərqli oldu. Deməli, burada artıq bilirik ki, ata və anın qan qrupu evladına keçə də bilər, evladına keçməyə də bilər. İkinci bir məsələyə nəzər salaq. Ata heterozigot ikinci qrup, ana isə heterozigot üçüncü qan qrupuna malik olarsa, doğulan uşaqların neçə faizində, bax bu biraz maraqlı olur uşaqlar, doğulan uşaqların neçə faizində B aqlosinirlərinə rast gəlinər? Sizin baxdığınız məsələdə aydın oldu ki, əgər bizim ata heterozigot ikinci qan qrupuna malikdirsə, deməli onda atanın ikinci qan qrupu budur. Və ananın heterozigot üçüncü qrup qana malik olduğunu da veririk. Deməli bunlar, bu da hazırlayacaqdır hansı qametləri götürsək, bu hazırlayacaq A qametini, bu hazırlayacaq bunu, bu hazırlayacaq B qametini və bir də bunu. Elədirmi? Və biz yazdıq ki, buradan alınanlar alınacaq A, B, alınacaqdır A0, alınacaqdır B0 və alınacaqdır 0, 0. Elədirmi? Bunları bildik. İndi uşaqlar, göstərdiyimiz cədvəli yadınıza salın. Hansılarda betta var? Birinci qrupda var idi, elədirmi? Alfa və betta birinci qrupda var idi, elədirmi? Bunda deməli nə idi? Var idi, yadımıza salaq. İkinci qrupda A0, A0. Deməli, burada betta var, elədirmi? Betta var, deməli, burada var ikinci qrupda. Üçüncü qrupda yoxdur. Dördüncü qrupda yoxdur, çünki axır antiglikogenlər var. Deməli, neçə faizimizdə olur? 50 faizimizdə. Artıq burada bu məsələ biraz fərqli məsələdir. Yəni, faizə gedir. Ehtimal 50 faizdir. Bəli, ehtimal 50 faizdir.
Aydındır? Bax, bu tip məsələlərə də yaxınlaşanda bizim üçün çox aydın olur ki, burada elə bir çətinlik yoxdur uşaqlar. Növbəti bir məsələyə baxaq. Nazlı, müsbət birinci qan qrupuna, Leyla, mənfi ikinci qan qrupuna, Azər, müsbət üçüncü qan qrupuna, Ramiz, müsbət dördüncü qan qrupuna malikdir. Onlar təsadüfən bir anons eşidirlər. Kiməsə, mənfi dördüncü qrup qana ehtiyac hiss olunur. Görəsən buna, bu insanlardan kim qan verə bilərdi? Artıq bunu fikirləşəndə biz dedik ki, birinci qan qrupu mənfi, müsbət məsələ ortaya çıxanda müsbəti mənfiyə vurmaq olmaz. Əgər bu qan qrupuna malik insan dördüncü qan qrupuna müsbət rezusa malik olsaydı, onda bu uşaqların hamısına qan verə bilərdi. Amma mənfi olduğuna görə yalnız buna, yalnız Leyla. Buna Leyla qan verə bilər. Bax, bu məsələlərimiz də bizim üçün nə olur? Maraqlı olur. O mənə maraqlıdır ki, valideynlərdən birinin bəzən mənfi rezus qana malik olur, digəri isə müsbətdir. O zaman belə bir fikir var ki, uşaqlar xəstə də ola bilər və yaxud əvvəlcədən hər hansı bir müalicə lazımdır. Yəni, belə hallar varmı doğrudan? O necə olur? Var, var. Deməli, bizim qeyd elədik ki, 4 qrup müsbət qanımız, 4 qrup da mənfi qanımız var. Deməli, bu atanın da, ananın da qan qrupları belə ola bilər. Onda gəlin belə bir cədvəl cızaq və bu cədvələ nəzər salaq. Deməli, bizim ata və ana. Bax, burada yazaq ata, burada da yazaq ana, burada yazaq övlad. Burada da yazıq konflikt. Mən götürürəm ki, ata müsbət qan qrupuna malikdir. Yəni, bunu biz RH müsbət götürürük. Elə mən bura müsbət yazıram, yəni başa düşülür də. Ata da müsbətdir, ana da müsbətdir. Övladlar hamısı müsbət doğulacaq. Heç bir konflikt yoxdur. Yəni, bunun heç bir problemi yoxdur. İkincini götürüm. Götürürəm ata müsbət, ana mənfi, evlad 50% müsbət doğular, 50% də mənfi doğular. Yəni, müsbət və mənfi. Amma burada bunun 75% müsbət olar, 25% isə mənfi olar. Yəni 25... Amma heç bir konflikt yaratmır. Yəni, ana bətnində olan uşaq üçün heç bir qorxusu yoxdur. Çünki uşaqlarımız çox gözəl bilirlər ki, heterozigotlardan 25% resesiv əlamət alına bilər. Amma heç bir konflikti yoxdur. Və burada ata müsbət, ana mənfidir. Doğulan uşaqlar, misal üçün, dedik, 50% 50% müsbət ola bilər, 50% mənfi ola bilər. Bax, burada konflikt yaranır. Deməli, burada... Deməli, ana, bəli, ana mənfi qan qrupuna malikdirsə, burada konflikt yarana bilir. Nəyə görə? Bu uşaqların da 50%-i deyirik ki, olacaqdır müsbət, 50% olacaqdır mənfi. Elədirmi? 50% 50%. Yəni, mənfi və müsbətimiz 50% 50%-dir. Niyə konflikt yaranır? Deməli, onsuz da uşaqlar, siz bilirsiniz ki, ana ilə dölün qanı bir-birinə qarışmır. Amma gəlir bu ciftdə, bunlarda mübadilə gedir. O mübadilə zamanı ananın qanında olan döldə müsbətdir. Döldə müsbətdir. Onda elə bir maddələr yaranır ki, o dölə təsir göstərir. Bax, ona görə də nə yaranır? Konflikt yaranır. Amma maraqlıdır ki, atanın qan qrupu mənfi, ananın qan qrupu müsbət olarsa, yenə 50% 50% verir. Amma konflikt yaranmır. Amma heç bir konflikt nə eləmir? Yaranmır. Və dördüncü qrup, misal üçün, neçə fərqi yoxdur. Hansı qrup olursa olsun bunun. Bir oldu, dördü oldu, üç oldu, heç bir fərqi yoxdur. Və gəlirik, bəli, indi hər ikisi nədir? Mənfi qan qrupuna malikdir. Uşaqların hamısı olacaq mənfi və heç bir konflikt yoxdur. Müsbət olma ihtimalı da yoxdur buradan. Yox. Çünki genetikadan bunlar uşaqlarımız bilirlər ki, resessiv əlamətə malik olan yalnız homozigot olur. O özündə heç vaxt o dominantı daşımır. Buna görə də bax budur. Müzik
Yaponlar hesab edirlər ki, qan qrupları insanların xarakterlərində və sağlamlığında özünü biruzə verir. Onların fikrincə, bu vasitə ilə insanların xarakterini daha dəqiq müəyyən etmək olar. Nəinki bürclərin. 1971-ci ildə Yaponiyalı jurnalist Nomi "Sən hansı qan qrupundansan" adlı kitabını yazdı. Qeyd etdi ki, qan bir şəxsin tək xarakterini deyil, qastronomik xüsusiyyətlərini, sağlamlığını, hətta allergiya meyilliyini də ortaya çıxarır. Yaponlar qan qruplarına o qədər üstünlük verirlər ki, mühüm addımlar atanda, ailə quranda və işə götürəndə də bu amili nəzərdən qaçırmırlar. Gülnarə xanım, yəni bu mövzu ətrafında bir sualınız varsa, onu da aydınlaşdıra bilərik. Mənim sualım bitdi. Mənə o qədər gözəl, aydın izah elədiniz. Çox sağ olun, Nişanbə xanım. Təşəkkür edirəm. Ümid edirəm ki, uşaqlarımıza daha yaxşı aydın olar. Çünki dərs müddətində onlar bundan öncəki mövzuları da yaxşı qavrayıblar, öyrəniblər. Əziz məktəblilər, həlli asan verilişinin növbəti buraxılışı yekunlaşır. Bugün biz biologiya fənindən danışdıq. Biologiya fənində qan qrupları mövzusuna toxunduq. Müəllimimiz Nişabə Məmmədova bu mövzunu sizin üçün izah etdi. Sağ olun, salamat qalın.